Məni, məsəl üçün, bəzi adamlar var ki, namaza başlayırlar Hənəfi məsələnin kitablarına, Hənəfilər onları öyrədirlər namazı. Sonra, məsəl üçün, düşünürlər sələflərin qurbuna. Orada görürlər ki, məsələn, bəzi qaydalar var ki, başqa cürətdə öyrədirsin. Və həmin qaydaları məsələn, tətbiq eləməyə də ki, məsələn, hədislə əsaslandırırlar ki, əslində, atılsın ki, Hənəflərdə namazda şəhadət parmağını qaldırmaq yoxdur. Gəldim meçizdə gördüm ki, məsələn, qaldırır. Parmağını qaldırır, o da cəmatdan ayrım olmaq parmağını qaldırır. Sutrasız qılırlarına sayılır. Ümumiyyətlə, o adam özünü necə saymalıdır? Hənəfi saymalıdır, yoxsa məsələn, çünki Şeyh Fovzan bir dənə Rolkin paylaşdılar bu yaxında. Orada deyirdi ki, ümumiyyətlə, məsələlərdən ayrılmaq olmaz. Çünki bu dörd haqqı məsələdən söhbət edir. Hansı məsələdə sizə o məsələdi məsəbsizlik bəyənib. Ümumiyyətlə, qardaşlar, ümumiyyətlə. Faydaları toplamaq olar digər məsələlərdən. Bizim üçün bu məsələdə qayda olaraq Peyğəmbər sallallahu aleyhi və səlləmin gözəl bir sözü var və asan, qısa bir sözü var. Deyir ki, sallu kəmə raeytumuni usalli. Məni necə namaz qılan görürsünüzsə, elə də namaz qılın. Düzdürmü? Məni necə namaz qılan görürsünüzsə, elə də namaz qılın. Və sonra qalxır minbərin üzərinə və namazı tətbiqi olaraq, feili olaraq öyrədir. Səcdə vaxtı düşür yerə səcdə edir, sonra qalxır, öyrədir namazı. Sonra o hədisin məhz içində olan bir kəlmədir ki, deyir, məni necə namaz qılan görürsünüzsə, elə də qılın. Və Allah Taalaya həmd olsun ki, Allah Taala bizə olan lütfindən, kəramətindəndir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin namazının sifəti bugünə qədər bizim əlimizə səhih bir sənədlə gəlib varid olub çıxmışdır. Demək olar ki, 99%, bəlkə də 100% gəlib bugün bizim əlimizə çıxıb ki, Allah Rasulü aleyhissalatu vesselam nə şəkildə namaz qılar. Və bu barədə də ən gözəl yazılan kitab Şeyx Albani rahimehullah ki, əsrin mühəddisi, onun yazdığı kitabdır ki, Peyğəmbərin namazının sifəti aleyhissalatu vesselam. Və biz də bununla sorumluyuq və bununla müxatabıq və bununla mükəlləfik. Və Allah Taala da bizdən bunun müqabilində soruşacaq bizim namazımızı. Daha soruşmayacaq ki, sən növşin İmam Əbu Hənifənin məzhəbinə getmədin və yaxud İmam Əhmədin məzhəbinə getmədin və yaxud nəyə görə İmam Malikin məzhəbinə getmədin və s. digər alimlər. O alimlər ən maraqlısı odur ki, hələ özləri də sağlığında hamısı qətiyyətlə öz davantılarını, öz tələbələrini çəkindiriblər ki, əgər bizim sözümüz hədisə ciddiyyət təşkil edərsə, o zaman bizim sözümüz atılsın, hədislə əməl olunsun. İndi fərqi yoxdur, istəyir Həmbəli məzhəbi ilə gedən olsun, istəyir Hənəfi məzhəbi ilə gedən olsun. Bizim deməyimiz, çatdırdığımız insanları dəvət eləməyimiz odur ki, Allah Rasulunu aleyhissalatü vəsəlinin hədisi ilə kifayətlənmək istənilən bir şeydir. Məsələn, bugün biz özümüz, demək olar ki, bizim tələbələrimiz, burada dəvət aparanlar çoxsu İmam Əhmədin, rahiməhullahın məzhəbi ilə gedən alimlərindən dərs alıblar. Hətta buna baxmayaraq, dəvətə baxanda görürsən ki, nə qədər şeydə Həmbəli məzhəbinin müxalifdir, qardaşlar. Çünki niyə görə? Əllərində nas çatıb, səhih hədis çatıb ki, doğrudan da bu nədir? Bu hədislə əməl eləmək, məsələn, doğru sayılmır. Və götürürlər, məsələn, o şeydə hədisə tabi olublar və bu halda da, məsələn, Şafii məzhəbinə düşüblər. Yəni, ola bilməz ki, insan, mümkün deyil ki, deyək ki, insan mütləq məzhəblə getməlidir. Faydalardan bəhrələnmək lazımdır. Əlbəttə ki, gəlsə fərqi yoxdur, hansı alimdən gəlirsə gəlsin. Əgər o alimin sözü hədisə müvafiqdirsə, əməl edirik başımız üstündə, gözümüz üstündə. Əks halda isə alimə hörmətimiz, ehtiramımız yenə də öz yerində qalır. Lakin Peyğəmbər sallallahu aleyhi və səlləmə olan hörmətimiz, sevgimiz isə və itayətimiz isə hər şeydən daha üstün və daha öncə. Ona görə hədislə əməl edirik və məzhəbi falan hamısını qoyuruq kənara. Və biz heç vaxtda heç kəsi müəyyən bir məzhəbə çağırmamışıq, nə də çağırmırıq, nə də Allahın izni ilə heç vaxtda çağırmayacaq. Bizə ibrət Peyğəmbər sallallahu aleyhi və səlləmin səyi hədislərdir. Və bu barədə də ən gözəli mühəddislərin tutduğu yoldur. Mühəddislərin. Və bunların da başında gedir İmam Buxari rəhməhullah və digər mühəddislər, Tirmizi, Nəsai, İbn-i Məcə və s. Görürsən ki, onların elə hədis kitabları fiqh kitabıdır və bablandırıblar. Bablar qoyublar. Və onların da yenə dediyim kimi başında gedən İmam Buxaridir. Kitabına bağlı, namaz kitabına bax orada, nə də onunla da kifayətlən. Və ehtiyac yoxdur, məsələn, başqa qaydalar falan. Allah razı olsun. Cümləmizdir. Kursda sadəcə deyirlər ki, elə biz avamıq,
biz yəni necə seçə bilərik onu bunu? Yaxşı, deyək ki, məsələn sən avamsan və yaxud da mən avamam. Düzdür, biz bilmirik ki, həqiqətdə vəziyyət necədir. Yaxşı, bu günlər mən hansı etibar elədiyim bir elm tələbəsinə və yaxud da alimdən mənə bir öyrətməsi çatırsa, mənə öyrədirsə, başa salırsa ki, yox, həqiqətdə təşəhhüddə barmaq tutulmalıdır və tərpədilməlidir və yaxud da başqa bir şeylər. Mən niyə görə mən avam olaraq da qalmalıyam?